İyulun 28-sində Xəzər dənizinin Bakı şəhər Sabunçu rayonu Kürdağanın qəzəbəsi sahilində boğularaq ölən gənclərdən ikisinin axtarışı davam etdirilir. Ərazidə xilas etmə işləri aparan şəxslər bildiriblər ki, boğularaq ölən 28 yaşlı Murad Əzizov və Kamran Hacıquliyevin axtarışları hələ ki yekunlaşmayıb. Hadisə baş verəndən bir qədər sonra meyitləri tapılan 1992-ci il təvəllüdlü Əli Cavadovla Balababa Babayev Sətunən Kürdaxanın kənd qəbristanlığında dəfin edilib. Qeyd edək ki, İyulun 28-də sahildə futbol oynayan 8 gənc daha sonra çimmək üçün dənizə giriblər. Bu zaman dənizdə baş verən burğan gəncləri sahildən uzaqlaşdırmağa başlayıb. 8 gəncdən 4-ü xilas edilsə də, 1992-ci il təvəllüdlü Əli Cavadov, 1991-ci il təvəllüdlü Murad Əzizov, 1991-ci il təvəllüdlü Kamran Hacıquliyev və Balababa Babayev dənizdə boğularaq ölüb.